Aprelin 7-də Gəncə şəhər Nizami rayon məhkəməsində hakim Emin Axındovun sədrliyi ilə orduda xidmətdən yayınmada ittiham olunan gənc fəal Bəxtiyar Hacıyevin işi üzrə hazırlıq iclası keçirilib. Bu barədə OTV-yə gənc fəalın qardaşı Vüqar Hacıyev bildirib. Onun sözlərinə görə gənc fəal Bəxtiyar Hacıyevin vəkilləri vəsadət qaldıraraq onun ictimaiyyət üçün təhlükəli cinayət törətmədiyi üçün dəmir barmaqlıqlar arasından çıxarılıb, vəkillərlə bir yerdə oturulmasını məhkəmədən xahiş ediblər. Hakim bu vəsadəti təmin edib. Daha sonra vəkillər Bəxtiyar Hacıyevin cinayət işinə xitam verilməsi barədə vəsadət qaldırıb. Bununla belə vəkil Konstitusiya Məhkəməsinə sorğu göndərərək konstitusiyada təsbit olunan alternativ xidmət haqqında müddiasının mahiyyəti barədə məlumat istəyib. Məhkəmə bu vəsadətləri baxılmamış saxlayıb. Hazırlıq iclası sabah davam edəcək. Xatırladaq ki, Hacıyev barəsində cinayət işi yanvarın sonlarında açılıb. Elə həmin vaxt ondan yaşadığı yeri tərk etməmək haqqında iltizamnamə alınıb. Fevralın əvvəllərində isə bu qəti imkan tədbiri polisin nəzarətində olmayla əvəz olunub. Martın 4-də Hacıyev bir ay müddətinə həbs edilib. Hüquq mühafizə təşkilatları hesab edirlər ki, 2010-cu il parlament seçkilərində deputatlığa namizəd olmuş gənc fəal Facebookda gənclərin 11 mart Böyük Xalq Günü etiraz aksiyasını təyin edən qrupun üzvü olduğuna görə həbs olunub.